olan təhlükələr. Hər bir sahənin özünün təhlükələri var. Sahəyə girərkən fərqli mühafizə vasitələrindən istifadə etməliyəm. Qapalı sahənin qazının ölçülməsidir, orada oksigenin dərəcəsi, digər zəhərli qazların olub-olmamasını yoxlamaq və gördük ki, qarşını almaq üçün müəyyən vasitələrindən istifadə etmişik. Ehtimal ola bilər ki, nəsə yenə də bir hadisə baş verər. Onda əgər hər hansı bir hadisə baş verəcəksə, onun heç olmasa nəticəsinin daha da ciddi olmaması üçün, həmin nəticənin azaldılması üçün müəyyən tədbirlər görməliyik.